Tanınmış iş adamı Şəmsi Səmədzadə yenidən hüquq mühafizə orqanlarının diqqət mərkəzinə düşüb. Demokrat Azın əldə etdiyi məlumata görə o Gürcüstan ərazisində saxlanılaraq həbs olunub. Bildirilir ki, Azərbaycanlı sahibkara qarşı Gürcüstan tərəfindən mal qara oğurluğu ittihamı irəli sürülüb. Yaxın günlərdə onunla bağlı məhkəmə prosesinin başlanacağı gözlənilir. Məlumatı Şəmsi Səmədzadənin ailə üzvləri də təsdiqləyiblər. Qeyd edək ki, Şəmsi Səmədzadə 1990-cı illərin əvvəllərində müstəqilliyin ilk illərində Azərbaycanda tanınmış və fəal sahibkarlardan biri kimi tanınıb. O dövrdə biznes fəaliyyəti ilə ad çıxaran Səmədzadə sonradan ağır cinayət ittihamı ilə həbs olunmuşdu. 2000-ci ildə 36 yaşında olarkən ömürlük azadlıqdan məhrum etmə cəzasına məhkum edilmişdi. Uzun illər həbsxana həyatı yaşayan iş adamı 2022-ci ildə prezidentin imzaladığı əfv sərəncamı ilə azadlığa buraxılmışdı. Onun azadlığa çıxması cəmiyyətdə bir mənalı qarşılanmamış, bir çoxları bunu ikinci şans kimi qiymətləndirmiş, digərləri isə keçmişini xatırladaraq ehtiyatlı mövqe sərgiləmişdi. İndi isə yenidən saxlanılması ictimaiyyət arasında müxtəlif suallar doğurub. Gürcüstanda irəli sürülən ittihamın detalları hələlik tam açıqlanmayıb və məsələyə hüquqi qiymət məhkəmə tərəfindən veriləcək. Mənim fikrimcə, belə hallarda emosional yanaşmaqdan uzaq durmaq vacibdir. Hər bir şəxs barəsində irəli sürülən ittiham sübuta yetirilməyincə o təqsirsiz sayılır. Xüsusilə də beynəlxalq müstəvidə baş verən hüquqi məsələlərdə prosesin şəffaf və ədalətli aparılması mühüm əhəmiyyət daşıyır. Əgər ittihamlar əsassızdırsa, bu məhkəmədə öz təsdiqini tapmalıdır. Əks halda isə qanun qarşısında hər kəs bərabər məsuliyyət daşımalıdır. Əsas olan hüququn aliliyi və obyektiv araşdırmadır.